Bakıda sərnişin avtobusu piyadanı vuraraq öldürüb. Milli AzƏPƏYA istinadən bildirir ki, Nizami rayon ərazisində Rəhimov Nadir Əhmədəğa oğlu idarə etdiyi BakuBus MMC-yə məxsus avtobus markalı sərnişin avtobusu ilə yolu keçən piyada 1998-ci il təvəllüdlü İbrahimov Oruc İbrahim oğlu nu vurdu. Nəticədə sonuncu aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı Nizam Elpinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 263-ci maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır.